Hörmətli maçlara almaq izləyiciləri, bu günləri sizlərə Savalan maçlara sözü Savalan masivində gözəl bir iki mərtəbəli evlə tanış edirəm. Deməli, evimiz 5 otaqdan ibarətdir, 2 mətbəx, bir də qarajdan ibarətdir. Gördüyünüz kimi evimizin 2 dənə eyvanı var. Evimiz 3 otaqın içindədir ümumi. Burada qaraj var, böyük, geniş qarajdır. Rahat 2 dənə maşını, daha doğrusu 3 dənə maşınla bura park etmək olar. Deməli, indi keçək evimizin otaqlarını tanış olaq. Evimiz tam olaraq 2 mərtəbəlidir. Hal-hazırda evimizin koridor hissəsindəyik. Gördüyünüz kimi. Bura qarajdan çıxışdır evə. Bura sanuzeldir. Onu da qeyd edeyim ki, ev ümumilikdə bura, deməli, istipoldur. Burada belədir. Yataq otağıdır bir dənə. Birinci mərtəbədə. Burada ikinci mərtəbə çıxışdır. Şimdi qalxıcı ikinci mərtəbəyə. Burada mətbəxdir. Gördüyünüz kimi. Evimizdə iki mətbəx var. Qeyd etdiyim kimi. Bu birinci mərtəbəli mətbəxidir. Şimdi qalxaq ikinci mərtəbəyə. Bura deməli, ikinci mərtəbənin bir tərəfə sanuzeli. Burada belə bir yataq otağı. Belə yataq otağının da eyvanı var. Burada çıxışı var. Gördüyünüz kimi. Üzbə üzlə digər bir yataq otağıdır. Onu dedim ki, ev cüt taşdan tikilib, qurqom olaraq. Yuxarının isə isti sistemi kombidir. Aşağıda istip oldu, yuxarıda kombi. Buradan sağda yenə bir yataq otağıdır. Burada ikinci mərtəbənin qonaq otağı. Gördüyünüz kimi. Kombi şartları. Həyətə görüntüsü. Buradan. Buradan. Evin qabağındakı eyvan. Gördüyünüz kimi. Burada məsbəx. İkinci məsbəxin məsbəx. Onu da qeyd edim ki, evimizin sənədi kupçadır, çıxarış. Qiyməti isə 120 manat deyilir, 120 min manat. Yəni, real alıcıya endirim olacaq təbii ki də. Bizi izləməyi unutmayın. Sağ olun.